Qırğızıstan hökumətinin Azərbaycanla bağlı tutduğu mövqe rəsmi Bakının etirazına səbəb olub. Söhbət Bişkekin İqtisadi Əməkdaşlıq Təşkilatının 13-cü samitində qəbul edilmiş bəyanatın siyasi müddialarına qoşulmamasından gedir. Artıq Azərbaycanın Xarici İşlər Nazirliyi məsələyə reaksiya verib. Qırğızıstanın kimin dəyirmanına su tökməsi ciddi sual doğurur. Bunu Trendə müsahibəsində Nazirliyin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev Qırğızıstan İqtisadi Əməkdaşlıq Təşkilatının 13-cü samitində qəbul edilmiş bəyanatın siyasi müddialarına qoşulmamasına münasibət bildirərkən deyib. Hikmət Hacıyevin sözlərinə görə İqtisadi Əməkdaşlıq Təşkilatının zirvə toplantısının bəyanatında üzv dövlətlər tərəfindən açıq şəkildə bildirilir ki, eko məkanında münaqişələrin mövcudluğu iqtisadi inkişafı və əməkdaşlığı əngəlləyir. Bundan əlavə, bəyanatda inkişaf, sülh və təhlükəsizliyin regionda davamlı çiçəklənmə və sabitliklə birbaşa bağlı olduğu qeyd olunur. Ümumiyyətlə, iqtisadi inkişaf regional əməkdaşlığın sülh və təhlükəsizliklə üzvü bağlılığı bütün beynəlxalq ictimaiyyət tərəfindən qəbul edilən prinsipdir və bu BMT-nin davamlı inkişaf konsepsiyasının təməlini təşkil edir. Ona görə də Qırğızıstanın mövqeyi qətiyyən başa düşülən deyil. Bu mövqe ilə Qırğızıstanın kimin dəyirmanına su tökməsi ciddi sual doğurur.